Salam, hər vaxtınız xeyir, hörmətli səhifə üzvlərim. Bugünkü bizim mövzumuz Nazirlər Kabinetinin qərarında yozlanılan dəyişikliklə bağlıdır. Və ekranda gördüyünüz kimi bu Nazirlər Kabinetinin 189 nömrəli qərarıdır. Məcburi dövlət sosial sığortu üzrə ödənişlərini və əmək qabiliyyətini müvəqqəti itirmiş işçilərə Sığortadənin vəsaiti hesabına ödənilən müavinətin təsdiqlanması və ödənilməsi haqqında əsasnamədir və bu əsasnamənin 30-cu hissəsində dəyişiklik gözləndir. Ekranda da görürsünüz, 30-cu hissə müavinət hesablanarkən nəzərə alınan bütün növ qazanclar, o cümlədən həmin ayda əməyyatdı ilə verilən mükafatlar, qazanca e, onların hesaba alındığı vaxt üzrə daxil edilir. Və burada eee nə dəyişəcək? Burada dəyişilən isə keçən il sözü buradan çıxarılacaq. Və bu keçən il sözünün eee burada olması müəyyən suallar yaradırdı və bununla bağlı Amal Ağayev Azərbaycan Respublikasının Əliyə Nazirinə məktub ünvanlayıb və məktubda ekranda gördüyünüz kimi bunun qeydini də edib, əmək qabiliyyətinin müvəqqəti itilməsinə görə müavinətinin hesablanması ilə bağlı Nazirlər Kabinetinin Daha doğrusu Nazirlə Qabinetinə məktub ünvanladı və Nazirlə Qabinetdə bu məktubun araşdırılması üçün Ədliyyə Nazirliyinə müraciət edilib və Ədliyyə Nazirliyi də bununla bağlı cavab məktubu göndərib. Cavab məktubunda gördünüz kimi bildirilir ki, əmək qabiliyyətinin vəqəti edilməsinə görə Müavinətin hesablanması ilə bağlı Nazirlər Kabinetinin ünvanladığı müraciətə baxılması üçün Nazirliyə göndərilmişdir. Bildirilir ki, Nazirlər Kabinetinin 15 sentyabr tarixli, yəni 1998-ci il 15 sentyabr tarixli 189 nömrəli qərarı ilə təsdiq edilmiş Məcburi dövlət sosial sığorta üzrə ödənmələrin və əmək qabiliyyətini müvəqqəti itirmiş işçiləri sığortedənin vəsaiti hesabına ödənilən müavinətin hesablanması və ödənilməsi haqqında. Əsasnamə bundan sonra Əsasnamənin 28-ci hissəsində əsasən əmək qabiliyyətinin müvəqqəti itilməsinə görə müavinət işçinin qazancından hesablanır. Əməyin vaxta müvəqqət və işəmüvəqqət ödənilməsi sistemində qazanc dedikdə əmək haqqı, aylıq tarif, vəzifə maaşı Əlavələr və mükafatlar başa düşülər. Müavinətin məbləği işçinin əmək qabiliyyətinin müvəqqəti itildiyi aydan etibaran əvvəlki son 12 tam təqvim ayındakı qazancın və məbləğindən aslı olaraq müəyyənləşdirilir. Bu zaman bir iş gününə düşəb orta günlük qazan işçinin əmək qabiliyyətinin müvəqqəti itirdiyi aydan etibaran əvvəlki son 12 təqvim ayı ərzində əldə etdiyi qazanc həmin dövrdəki iş günlərinin sayına bölməklə tapılır. Əsasnamənin 30-cu hissəsində nəzərdə tutulan əməyin ödənilməsi fondunda verilən mükafatlar, əmək haqqına əlavələr, orta aylıq e, miqdarında onların keçən ildə hesablanmış ümumi məbləğin 12 aya bölünməsi yolu ilə nəzərə alınması barədə müddə əsasnamənin 28-ci hissəsi ilə kolleciya təşkil edir. Yuxarıda qeyd olunanı nəzərə alaraq Sözgüdü Müavinət əsasnamənin qeyri-müəyyən redaksiyada verilən 30-cu hissəsi nəzərə alınmadan 28-ci hissəsinə uyğun hesablanmalıdır. Həmçinin qeyd edək ki, əsasnamənin 30-cu hissəsinin ləğvi ilə bağlı hazırlanmış layihə hal-hazırda razılaşma mərhələsindədir. Qanunvericilik Baş İdarəsinin rəisi Adil Əliyev Yəni bu məktub e, nəyi bildirir? Həmen bu 30-cu hissədə gördüyünüz kimi keçən il sözü buradan çıxarılır və şəxs özü də bununla bağlı, yəni məktubu göndərən izah verir və ona sual verilir ki, necə hesablanacaq? Xəstələndiyi aydan əvvəlki 12 ayın bütün qazancı hesablanacaq həm vəzifə maaşı, həm də əlavə və mükafatlar. Lakin DSNF 2021-ci ilin əlavə və mükafatlarını qəbul etmirdi. Deyirdi, ancaq 2020-ci ilin yaz. Deməli, köhnə qayda ilə əvvəllər bütün qazan nəzərə alınırdı, sonra dəyişildi. Mükafatlar ayrıldı. Bəli, sonra yanvar 2021-ci ildə DSNF-də dedi ki, üğşünçülərimiz kolleqeial qərara gəliblər ki, Bu vaxta can səhv olub, indinən belə olacaq. Cari ildəki əlavə qazanc hesaba almayın. Dədim xeyri, elə şey yoxdur, nə isə belə bir qeyr şəxs yana. Yəni, bunun məktubu göndərən öz izahını qeyd edib və burada artıq keçənlə sözü çıxarılır və ə, Burda ona yenə də sual verilib. Məndə buğal var, 280 cədvəllə əsasən kişinin xidmət bilir rütbə pulu da olur. DSV-də deyir ki, bunların aylıq əmək haqqının tərkibinə daxil etmə, mükafat və əlavələr qrafasına sal. Mən də bunun hüququ baxımından əsaslandırması üçün DSV-yə rəsmi məktub yazmışam. Cavab deyimdə deyir nə olacaq? Qərar 30-cu bəndi copy-paste edib göndərəcəyəm. Nazirlər Kabinetinə yazdım, bu cavab gəldi. Paylaşmışam 30-cu maddənin 28-ci qalıcı təşkil edilir, keçən sözün qərarından çıxarılır. Və yəni 10 günə, 5 günə, yəni yaxın müddətə bu qərar veriləcək. Bu qərarın verilməsinin də səbəbi gördüyünüz kimi Əley Nazarliyinin Qanunvericilik Baş İdarəsinin rəisinin məktuba cavabı ilə bağlıdır. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun, sağlamlıqla qalın.